Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən ümumilikdə 1189 mənzilin ipoteka kreditindən istifadə etməklə həm də öz vəsaiti hesabına ödəniş üsulu ilə elektron hökumət portalı üzərindən satışa çıxarılıb. Mənzillərin seçimi qısa müddətdə başa çatıb. Mənzillər neçə saniyə ərzində satılıb, satış zamanı hər hansı bir problem yaranıb ya yox, bunu növbəti sujetdən biləcəyik. Satışa Yasamal Yaşayış Kompleksinin ikinci mərhələsi üzrə 436, Hövsan Yaşayış Kompleksinin ikinci mərhələsi üzrə 510, Gəncə Yaşayış Kompleksi üzrə 243 olmaqla ümumilikdə 1189 mənzil çıxarılıb. Bütün mənzillər tam təmirli, mətbəx mebelli, kombi isitmə sistemi, su, qaz və elektrik sayğacları ilə təmin edilmiş vəziyyətdə təklif olunur. Bugünkü satışlarda 13000-dən artıq iddiaçı iştirak edib. Satış prosesinə gəlincə isə Mənzil İnşaatı Dövlət Agentliyinin aparat rəhbəri Fərman Qurbanlı deyir ki, bəzi işbazların xüsusi hazırlamış proqram təminatları vasitəsilə müdaxilələrinin qarşısını almaq üçün əlavə təhlükəsizlik tədbirləri görülüb. İki fərqli kapça kodu satış prosesində tətbiq olunmuşdu və bunun sayəsində də siz də müşahidə etdiniz ki, hər hansı bir sürətli seçim və növbədən kənar bir hal yaşanmadı. Texniki olaraq tətbiq olunan təhlükəsizlik tədbirləri bunlar əlavədir. Vətəndaşların vizual olaraq gördükləri təhlükəsizlik tədbirləri 2 ədəd kapça idi ki, ötən satışda kapça bir mərhələnin sonunda yığılmalıydı. Bu dəfə kapça ayrıca bir mərhələ kimi satışa başlayıb düyməsini sıxdıqdan sonra gəldi. Vətəndaş həmin kapçanı yığmalıdır. Növbəti mərhələdə layihəni ödəniş üsulunu seçdikdən sonra 3-cü mərhələdə yenə bir kapça əlavə olunmuşdu ki, yəni bu da ancaq vətəndaşların özü tərəfindən yığılaraq keçirə biləcəyi bir sistemdir. Müşahidələrimizə əsasən ilk mənzil satışı başlandığı vaxtdan 29 saniyə ərzində seçildi. Mənzil seçimi ərizələrinin böyük hissəsi də artıq imzalanaraq təsdiq olunub. Az bir hissəsi isə vətəndaşlar tərəfindən növbəti günün sonuna dək imzalanaraq təqdim olunmalıdır. Gözləmə qaydasında mənzillərin seçiminə gəlincə isə bu proses avqustun 3-ü saat 11:00-dan başlayaraq avqustun 11-i saat 11:00-a dək davam edəcək. Bugün gördüyünüz seçilən mənzillər 3 avqust tarixində gözləmə qaydasında iki vətəndaş tərəfindən seçilə bilər növbəli olaraq və bugün mənzil seçən şəxslər hər hansı bir səbəbdən mənzil əldə edə bilməsələr, onu gözləmə qaydasında seçmiş birinci şəxsə, əgər o da əldə edə bilməsə, gözləmə qaydasında seçmiş ikinci şəxsə mənzil təklif olunacaqdır. Ona görə vətəndaşlar tövsiyə edirdik ki, əgər bugün mənzil seçə bilmirlərsə, gözləmə qaydasında seçimdə mənzil seçsinlər ki, hər hansı bir səbəbdən bugün əldə olmayan mənzili əldə etmə şansları olsun. Aparat rəhbəri əlavə etdi ki, seçimlərdən narazı qalan vətəndaşların müraciətlərinə əsasən onların seçim loqları təhlil oluna bilər və onlara məlumat verilə bilər ki, hansı saniyədə neçənci mərhələdə olublar və nəyə görə mənzil seçə bilməyiblər. Sənan Bəhrəmli, Əli Ələkbərov, ATV Xəbər.